Ukrayna ordusu Rusiya silahlı qüvvələrinin heyətində bu ölkəyə qarşı döyüşən erməni hərbiçiləri məhv edib. Milliaz bildirir ki, onlardan biri desantçı 29 yaşlı Arman Kazaryandır. Ermənistanın diaspor fəallarından biri Ukraynadakı müharibə zamanı daha bir ermənin öldürüldüyünü xəbər verə bilər, lakin həmin şəxsin adı açıqlanmır. Xatırladaq ki, Rusiya fevralın 24-də Ukraynaya qarşı müharibəyə başlayıb. Hərbi əməliyyatlar zamanı hər iki tərəfdən xeyli insan həlak olub. Müharibə Ukraynanın infrastrukturuna kül dü miqdarda ziyan vurub. Ölkənin minlərlə dinc sakini həlak olub və yaralanıb. Eyni zamanda milyonlarla mülki şəxs ölkəni tərk etmək məcburiyyəti ilə üzləşib.